Salam, mən Azərbaycan dili və ədəbiyyatı müəllimi Ağayeva Xansənəm. Bugün sizlərə şifahi xalq ədəbiyyatı ilə bağlı bir test nümunəsinin izahını verəcəm. Testdə bizdən soruşur. Şifahi xalq ədəbiyyatı ilə bağlı səhv fikri seçin. Baxırıq A variantına. Ən qədim nümunələri dördlük şəklindədir. Şifahi xalq ədəbiyyatının ən qədim nümunələri holavarlar və sayatı sözlərdir. Bunların da şeir şəkilləri dördlük şeir şəklindədir. Deməli, A variantı doğrudur. Ağılar insan ölümü ilə bağlı nəğmələrdir. Ağılar mərasim nəğmələrinə daxildir və insan ölümü ilə bağlı nəğmələrdir. Deməli, B variantı doğrudur. Yanıltmacların nəzmlə və nəsrlə yazılan nümunələri var. Yanıltmaclar şifahi xalq ədəbiyyatından nitqi daha da inkişaf etdirmək məqsədi ilə istifadə olunub və nəzmlə, nəsrlə yazılan nümunələri mövcuddur. Nəzmlə yazılan növlərinə, məsələn, cücələrə tapşırdılar cücülər, cücüləri bircə-bircə aşırdılar cücələr. Bu, nəzmlə yazılmış nümunəsi. Getdim, gördüm bir dərədə iki kar, kör, kürtük, kirpi var və s. ilə başlayan nümunəmiz isə nəsrlə olan bir nümunəsidir. Deməli, C variantı doğrudur. Lətifələrdə sarkazm mühüm yer tutur. Sarkazmın mühüm yer tutduğu lətifələr əsasən Bəhlül Danəndən adı ilə bağlı olan lətifələrdir. Deməli, D variantı doğrudur. Qodu-qodu nəğməsində Oda İnam öz əksini tapmışdır. Qodu-qodu nəğməsi yağışın kəsməsi məqsədi ilə oxunan nəğmədir. Qodu-qodunu gördünmü, qoduya salam verdinmi, qodu buradan keçəndə qırmızı günü gördünmü və s. ilə davam edən bir nümunədir. Deməli, bizim burada doğru cavabımız olacaq E variantı.